Salam, axşamınız xeyir olsun, əziz müəllimlər. Sizi hər birinizi salamlayıram. Bugünkü dərsimiz vaxt zaman məsələsi olacaq. Vaxt zaman deyəndə bizim əsas vahidlərimiz saat, dəqiqə, saniyə, gün, ay, il, əsr, era. Bunlar bizim zaman vahidlərdir. Əvvəlcə birinci qaydada olduğu kimi zaman vahidlərlə qısa şəkildə sizi tanış edeyim. Əsas zaman vahidlərimiz. Demek bir saatimiz 60 dakika, bir saatimiz 3600 saniye, bir dakikamız 60 saniye, bir haftamız 7 gün, bir günümüz 24 saat veya da 23 saat 60 dakika. Bu ifadeni yadda saxlayın. 23 saat 60 dakika. Bu bize karşıda mesele hallerinde çok vacib lazım olacak. Bir ilimiz 365, 366 gün. Bu ne demektir? 4 ildən bir fevral ayı 29 gün olanda ilimiz 366 gün olur. Adi illərdə isə 365 gündən ibarət olur. Bir dənə də qısa bir şəkildə qayda deyim sizə. Əgər bizim verilmiş ilimiz 4-ə bölünürsə, həmin ilimiz 366 gündən ibarətdir. Yəni həmin ildə fevral ayı 29 gündür. Məsəl üçün 2012-ci il, 2016-cı il, 2008-ci il. Bunlar 4-ə bölündüyü üçün həmin illərimiz bizim olacaq 366 gündən ibarət. Bir həftəmiz demişdik ki 7 gündür. Bir günümüzdə 24 saat olduğu üçün 7-ni vurduq 24-ə eləyib bir həftəmiz 168 saat. Bir ilimizdə ki 12 aydır bunu da bilirsiniz. İkinci qaydamız bir sutkada 24 saat var. Sutkanın keçmiş hissəsi və sutkanın qalan hissəsi. Belə bir anlayışlardan biz istifadə edəcəyik məsələlərində. İndi izah verim ayrılıqda. Sutkanın keçmiş hissəsi nədir? Sutkanın keçmiş hissəsi hal-hazırda saatın neçə olduğunu göstərir. Yəni məsələ həllərində qarşınıza çıxacaq. Deyək məsəl üçün günün keçmiş hissəsi 4 saatdır. Günün keçmiş hissəsi 4 saatsa, deməli saat hal-hazırda 4-dür. Yəni gün ərzində 4 saat artıq keçib. Yəni saat 4 olub. Bu o deməkdir. Sutkanın qalan hissəsi isə günün bitməsinə neçə saat qaldığını göstərir. Sutkanın keçmiş hissəsi 4 saatsa, qalan hissəsi məlumdur ki, 24-dən çıxıb 4-ü 20 saat olur. Ümumiyyətlə sutkanın keçmiş və qalan hissələrinin cəmi bizə bir yerdə 24 saatı verir. Bu anlayışlar bizə məsələ həllərində vacib lazım olacaq. Keçək indi bizim digər qaydalarımıza və məsələ həllərimizə. Birinci məsələyə diqqətlə baxaq. Günün keçmiş hissəsi qalan hissəsindən 5 dəfə azdır. İndi saat neçədir? Biz bilmirik günün keçmiş hissəsi nədir, qalan hissəsi nədir. Məsələn şərtinə bizə verməyib. Sadəcə deyir günün keçmiş hissəsi qalan hissəsindən 5 dəfə azdır. Ona görə biz günün keçmiş hissəsini x-dən götürürük, qalan hissəsi isə 5x-dən götürürük. Çünki günün keçmiş hissəsi qalan hissəsindən 5 dəfə azdır. Qaydaya görə günün keçmiş hissəsinin və qalan hissəsinin cəmi bizə 24 saat verir. Onu da tərlik qurub yaza bilirik. Günün keçmiş hissəsi üzərinə gəlsin qalan hissəsi bərabərdir 24 saat. Yəni x üzərinə gəlsin 5x bərabərdir 24 saat. Buradan 6x bərabərdir 24-ə, x də bərabərdir 4 saat. Tapdığımız bu 4 saat günün keçmiş hissəsidir. Çünki məsələnin şərtində günün keçmiş hissəsini x-la işarələmişdik. Günün keçmiş hissəsi dedikdə az öncə qaydada da qeyd elədiyim kimi hal-hazırda saatın neçə olduğunu göstərir. Yəni hal-hazırda deməli saat 4:00 imiş. Cavabımız hal-hazırda saat 4:00-dur. Məsələnin şərtində bizdən saatın neçə olduğunu soruşur. Keçək ikinci məsələyə. Günün keçmiş hissəsi qalan hissəsindən 2 saat 40 dəqiqə çoxdur. Hal-hazırda saat neçədir? Günün keçmiş hissəsini x-la işarə edirik. Onda günün keçmiş hissəsi üzr istəyirəm. Günün qalan hissəsini x-dən işarə edirik. Keçmiş hissəsi onda x üstə gəlinsin 2 saat 40 dəqiqə olacaq. Günün keçmiş və qalan hissələrinin cəmi bizə 24 saat verir. Onda tənlik qurub yaza bilirik. Bir şey deyim sizə. Əgər günün keçmiş qalan hissələr arasında əlaqədə biri digərindən neçəsə saat çoxdur, azdırsa deyirsə, saat yanında dəqiqə yox deyirsə, onda cavabı biz 24 saatla götürürük. Bütöv günü 24 saatimi götürür. Yox, əgər günün keçmiş hissəsinə qalan hissəsi arasında həm saat, həm də dəqiqə fərqi varsa, onda biz 24 saatin əvəzinə 23 saat 60 dəqiqə götürürük.
23 saat 60 dakika değil de mahiyet itibarıyla 24 saat demektir. Sadece hesaplamalarda bize mesela şartında hem saat hem dakika fərqi olduğu için biz ona göre saatten saat, dakikadan dakika çıkabilmemize göre 24 saati 23 saat 60 dakikadan əvəz edilir. İndi bize baxaq, təhlilimizə baxın. X üzerine gelsin. X plus 2 saat 40 dakika. Beraber deyil, 24 saatin əvəzindən götürdük 23 saat 60 dakika. Buradan yazırıq. 2x üstüne gelsin 2 saat 40 dakika. Beraber deyil, 23 saat 60 dakika. Alınır buradan 2x beraber deyil, 21 saat 20 dakika. Baxın, burada 21 saat 2'ye tam bölünmür. Qalıq düşür. Ona göre ne inirik? 21 saatten 1 saat azaldırıq. 20 saat 2'ye tam bölünür. Yerde kalan o 1 saati dəqiqəyə çevirib 20 dəqiqənin üzerine gəlirik. Yəni 21 saat 20 dəqiqənin əvəzinə yazırıq. 20 saat 80 dəqiqə. Yəni 20 saat üzerinə gəlsin 1 saat 20 dəqiqə. 1 saat 20 dəqiqə də 80 dəqiqə deməkdir. Alınır 20 saat 80 dəqiqə. 20 saat 80 dəqiqəni də 2-yə bölsək eləyir 10 saat 40 dəqiqə. Tapdığımız bu 10 saat 40 dəqiqə günün qalan hissəsidir. Onda günün keçmiş hissəsi 23 saat 60 dəqiqədən çıxırıq 10 saat 40 dəqiqə, eləyir 13 saat 20 dəqiqə. Günün keçmiş hissəsi hal-hazırda saatin neçə olmasını göstərir. Yəni hal-hazırda saatımız 13:20-dir. Düzgün cavabımız 13:20. Keçək indi növbəti bizim məsələlərimizə və izahlı qaydalarına baxaq. Üçüncü məsələyə baxaq. Günün keçmiş hissəsi qalan hissəsindən 1 saat 30 dəqiqə azdır. Hal-hazırda saat neçədir? İzahına baxaq. Günün keçmiş hissəsini biz yenə x-lə işarə edib, qalan hissəsini x plus 1 saat 30 dəqiqə. Çünki günün keçmiş hissəsi qalan hissəsindən 1 saat 30 dəqiqə azdır. Yəni günün qalan hissəsi keçmişdən daha çoxdur. Təhlil qururuq. Qaydamızda dediyimiz kimi, günün keçmiş və qalan hissələrinin cəmisi 24 saat verir. Məsələnin şərtində, amma burada 1 saat 30 dəqiqə olduğu üçün biz 24 saatın əvəzinə 23 saat 60 dəqiqə götürür. Niyə? Çünki burada həm saat var, həm də dəqiqə var. Ona görə də biz 24 saatı parçalayıb 23 saat 60 dəqiqə kimi götürürük. Məsəl üçün, burada amma 1 saat olsaydı biz bunu 24 saat kimi götürürdük. Amma saat və dəqiqə olduğu üçün biz bunu da 24 saatı saat və dəqiqə ilə ifadə edirik. Yazırıq. Təhlildən alınır 2x bərabər 23 saat 60 dəqiqə çıxsın 1 saat 30 dəqiqə. Buradan 2x bərabər olur 22 saat 30 dəqiqə. Hər tərəfi 2-yə bölürük, x-i tapırıq. 11 saat 15 dəqiqə. Bu bizim günün keçmiş hissəsidir. Biz qaydada nə demişdik? Günün keçmiş hissəsi hal-hazırda saatin neçə olduğunu göstərir. Deməli bizdən də soruşur hal-hazırda saat neçədir? Saat 11:15 olacaq. 4-cü məsələmiz. Günün keçmiş hissəsi günün qalan hissəsindən 2 dəfə çoxdur. Hal-hazırda saat neçədir? Günün keçmiş hissəsini biz qalan hissəsini x-lə götürək. Çünki keçmiş hissəsi 2 dəfə çox olacaq. Günün keçmiş hissəsini isə 2x-lə götürək. Onda yazırıq. X üzərinə gəlsin 2x bərabər 24. Burada baxın 24 saati biz parçalamadıq. Çünki məsələnin şərtində 2 dəfə çox deyib. Dəqiqə saat söhbəti yoxdur burada. Ona görə 24 saati olduğu kimi qalır. 3x bərabər olur 24-də, x bərabər 8. Bu 8 saat tapdığımız bizim günün qalan hissəsidir. Günün keçmiş hissəsi isə saat 24-dən çıxacaq 8-i 16 saat. Yəni hal-hazırda saat 16:00-dur. Keçək növbəti qaydamıza və həmin qaydalara aid suallara. Baha 3-cü vahid qaydamıza zaman vahidləri üzərində əməllər. Məsələ həllərində bəzən zaman vahidi kimi saat, dəqiqə, saniyə kəmiyyətlərinin hər biri iştirak edir. Onların toplanması çıxılması zamanı böyük vahidi kiçik vahidə çevirmək və hesabatı bu şəkildə davam etdirmək lazımdır. Yəni saatı dəqiqəyə, dəqiqəni saniyəyə keçirmək lazımdır. Məsələyə baxaq, daha aydın başa düşərsiniz. Qatar Bakıdan saat 8:15 dəqiqə 30 saniyə olanda yola düşdü və 9 saat 25 dəqiqə 10 saniyə sonra qazağa çatdı. Qatar qazağa nə vaxt çatdı? Biz indi qatarın qazağa nə vaxt çatdığını tapmaq üçün Bakıdan yola düşmə vaxtının üzərinə yolda olmayan müddətini əlavə eləməliyik. Yəni 8 saat 15 dəqiqə 30 saniyənin üzərinə gəlirik. 9 saat 25 dəqiqə 10 saniyə. Saatla saatı, dəqiqə ilə dəqiqəni, saniyə ilə saniyəni alt-balt toplayırıq. Tapırıq, deməli 17 saat 40 dəqiqə 40 saniyə.
Burada bir şey geleyim size. Mesela şimdi tutak ki burada alındı 30, burada da alındı 40. Burada 70 saniye alındı. 70 saniye alınanda buradan bir dəqiqəni çıxardırıq 60 saniye. Bir dəqiqə axı. Bir dəqiqəni götürüb bunun üzərinə alabilir. Tutalım ki oldu bu 41 dəqiqə. Burada 10 saniye kaldı. Veyahut da burada dəqiqənin üzərinə dəqiqə gəldik. 60 dəqiqədən böyük dəqiqə alındı. Məsəl üçün alındı 70 dəqiqə. Burada qalan 10 dəqiqəni saxlayırıq qalıq kimi. Bir dəqiqəni isə götürür, bir saatı isə üzr istəyirəm. Bir saatı isə götürüb yazırıq bunun üzərinə. 17 saat. İndi məsəl üçün buna aid bir misal yazım, daha aydın başa düşərsiniz. Məsələn, yazıram, siz də qeyd edin. 9 saat 35 dəqiqə 40 saniyə. Üzərinə gəlsin. 7 saat 40 dəqiqə 25 saniyə. Baxın, dediyim qayda burada daha rahat tətbiq olunacaq. 40 saniyə 25 saniyə nə eləyir? 65 saniyə. Əvvəlcə çaşmamaq üçün bizə nə verilibsə cavaba uyğun yazaq alt baldı. 35 dəqiqə 40 dəqiqə. Nə qədər elədi? 75 dəqiqə. 9 saat 17 saat. Elədi 16 saat. İndi ən kiçik vahiddən əvvələ doğru yavaş-yavaş gedək parçalayaq. Baxın, burada 65 saniyədir. Biz bilirik ki, 1 dəqiqəmiz neçə saniyədir? 60 saniyədir. Burada amma 60 saniyədə böyük olduğu üçün yerdə qalanı 5 saniyə kimi olduğu kimi götürürük. 5 saniyə. 5 saniyə. Yerdə qalan 60 saniyəni isə dəqiqəyə çevirib 75-in üzərinə gəlir. Eləyir 1 dəqiqə 60 saniyə olduğu üçün 75-in üzərinə gəldik 1 dəqiqə. Deməli biz nə edirik? 65 saniyədən deməli 60 saniyəni çıxartdıq, qoyduq qırağa, yerdə qalan 5 saniyəni götürdük. 5 saniyə olduğu kimi qaldı yerində, 60 saniyəni isə 1 dəqiqə çevirdik, yazdıq 75 dəqiqənin üzərinə. Oldu 76 dəqiqə. 16 saat isə qaldı yerində. Bunu mən əslində birbaşa da yaza bilərəm, posta etap-etap yazarım ki, daha anlaşılıq olsun. İndi saniyəmiz, baxın, 60 saniyədən kiçikdir. Ona görə saniyədən işimiz yox, saniyəni çevirdik. İndi baxaq dəqiqəyə. 76 dəqiqə. 76 dəqiqədə 1 dəqiqə, 60 dəqiqəmiz 1 saatdır. Baxın, burada 76 dəqiqədir. Yerdə qalan qalıq dəqiqəmizi olduğu kimi yazırıq. 16 dəqiqə, bayaq kimi. 5 saniyəsi olduğu kimi qaldı. 5 saniyə. 76 dəqiqədən 16 dəqiqə 1 ayırdıq, 60 dəqiqəndə 1 ayırdıq. 16 dəqiqəni yazdıq bura, 60 dəqiqəni isə saata çevirib, gəlirik 16 saatin üzərinə. 60 dəqiqəmiz nə qədirir? 1 saat. 16 saatin üzərinə də 1 saati gəlirik, eləyir 17 saat. Deməli, bizim yekun cavabımız alındı 17 saat 16 dəqiqə 5 saniyə. Düzgün cavabımız belə bir şey alınır. 17 saat 16 dəqiqə 5 saniyə. Keçək indi növbəti suallara. Dördüncü qaydamız, bir sutkanın, yəni 24 saatin misilləri qədər əvvələ və yaxud da sona geçsə, həmin saat dəyişməz qalır. 24 saatin misilləri nə deməkdir? Yəni 24-ü 1-ə vurmaq, 2-ə vurmaq, 3-ə vurmaq, 4-ə vurmaq, 5-ə, 6-ə və s. Məsəl üçün, baxaq 6-cı məsələyə. 96 saat əvvəl saat 10-10 idi. İndi saat neçə olar? 96 saat 24 saatin 4 mislidir. Baxın, burada 24 saatin mən misillərini qeyd eləmişəm. Siz də özünüzdə qeyd edə bilərsiniz. 24, 48, 72, 96, 120 bu siyahını biz uzada bilərik. Amma böyük vahidlər onsuz da məsələ həllərində o qədər istifadə olunmur. Bu qədərini bilsiniz, kifayətdir. 96 saat əvvəl saat 10-10 idi. İndi saat neçə olar? 96 saat 24 saatin 4 mislidir. Yəni, fərqi yoxdur. 4 mislidir, 5 mislidir. Sadəcə mislidir. Bizə lazım olan o ki, mislidir. Deməli, saat dəyişməz olaraq qalacaq.
Yəni hal-hazırda saat 10:00 idi, yenə 10:00 olacaq. Cavabımız 10:00. Keçək 7-ci məsələyə. 240 saat sonra saat 12:00 idi. İndi saat neçə olar? 240 saatda 24 saatin mislidir, 10 mislidir. Yenə 240-ı bölü 24-ə yoxladıq, həqiqətən tam düşdü, 10 tam. Deməli, saat yenə dəyişməz olaraq qalacaq. Fərqi yoxdur burada. Yəni, əvvələ getdi və yaxud da sonraya getdi. Əgər 24 saatin misli olan bir saat veribsə bizə, vaxt dəyişməz qalacaq. Yenə cavabımız olacaq 12, saat 12:00. Olduğu kimi qalacaq. Keçək indi növbəti qaydalarımıza, növbəti izahlara. Altıncı qayda. Ən çox vacib olan qaydalardan biri deyil, neçə saat əvvəl, neçə saat sonranın tapılması. Bu da birazca az əvvəlki qaydaya oxşayır. Az əvvəlki qaydada biz verilən saatlar 24 saatin, yəni sutkanın misilləridir. Ona görə biz həmin verilmiş saat qədər irəli gedəndə və yaxud da geri qayıdanda saatımız dəyişmirdi. Saat neçə göstərirdisə, həmin saatdan sonra da onu göstərirdi. Dəyişməz qalırdı. İndi isə burada biraz fərqlidir. Neçə saat sonra, neçə saat əvvəl vaxtın tapılması tələb olunursa, bu zaman həmin verilmiş saatı 24 saata bölürük və alınan tam hissəni atıb, qalıq hissəni verilmiş saatın üzərinə gəlirik və yaxud da çıxırıq. Əgər zaman üzrə irəli gediriksə, həmin verilmiş saatın üzərinə gəlirik. Yox, zaman üzrə geri qayıdırıqsa, həmin saatdan çıxırıq. İndi 8-ci məsələyə baxaq, dediyimiz daha aydın başa düşərsiniz. Saat indi 8:00-dur. 62 saat sonra saat neçə olacaq? 62 saatı əvvəlcə 24 saatı, yəni gün ərzində olan sutkalıq saata bölürük. Alınan tam hissəni atırıq. Çünki istənilən gün sonra eyni vaxtda saatda eyni dəyişməyəcək. Yəni az öncə qaydada dediyimiz kimi. 62-ni bölü 24-ə düşür 2 sutka 14 saat. 2 sutka bizə lazımdır, bizə qalıq hissəsi 14 saat lazımdır. Zaman üzrə biz irəli gedirik. Çünki deyirik 62 saat sonra. Ona görə indiki saatın üzərinə həmin 14 saatı gəlirik. Yəni saat 8:00 idi, üzərinə həmin 14 saatı əlavə edirik. Eləyir 22:00. Yəni hal-hazırda saat 22:00-dur. 9-cu məsələyə baxaq. 54 saat sonra 21:00 olacaq. Hal-hazırda saat neçədir? Bəyəllər fikir verin, saatı verirdi, neçə saat sonra tapmağı soruşurdu. İndi isə əksinə. Neçə saat sonra saat neçə olub? Onu verir. Hal-hazırki saatı soruşur bizdən. Yəni biz əvvəlcə yenə dediyimiz kimi 54 saatı bölməliyik sutkaya. Tapmalıyıq qalığımız nədən ibarətdir? 54-ü bölü 24-ə eləyir 2 sutka 6 saat. Bizə burada sutka lazım 4. Sutkanı artırıq qırağa. Bizə lazımdır qalıq hissəsi 6 saat. Biz zaman üzrə irəli gedib 21:00-u almışıq. Hal-hazırda saatın neçə olduğunu tapmaq üçün 21:00-dan 6 saata çıxırıq. Qalır 15:00. Deməli, hal-hazırki saat 15:00 olacaq. Yəqin ki, bu qaydada hamıya aydındır. Keçirik indi növbəti qaydamıza. Aha, ən vacib olan daha bir qaydamız. 7-ci qaydamız. Saatın geri qalması və yaxud da irəli qaçması. Saatın dəqiqə və ya saniyə əqrəbi bəzən məsələ həllərində qarşınıza çıxacaq. İrəli gedir və yaxud da geri qalır. Bu zaman verilmiş vaxta qədər olan zaman müddətini əvvəlcə təyin etmək lazımdır. Sonra həmin müddət ərzində saatın əqrəbinin nə qədər geri qaldığını tapmaq lazımdır. Sonra tapmaq üçün biz tənasüb qurmalıyıq. Əgər saatın əqrəbi geri qalıbsa, tapdığımız vaxtı verilmiş zamanın üzərinə əlavə edirik. Yox, əgər irəli qaçıbsa saat, onda tapdığımız vaxtı verilmiş vaxtdan çıxmaq lazımdır. İndi məsələyə baxaq, daha aydın başa düşərsiniz. Məsələ ona baxın. Saat 9:00-dur. Hər saatda 30 saniyə geri qalan saat 17:00-da neçəni göstərir? Deməli, əvvəlcə biz görək nə qədər vaxt keçib. Qaydada dediyimiz kimi. Saat indi 9:00-dur. Bizə deyir ki, saat 17:00-da neçəni göstərəcək? 17:00. Əvvəl amma 9:00 olub. Əvvəlcə baxaq görə bunların arasında neçə saat fərq var.
8 saat tapdıq. 17 nol olan 9 nol açdı. 8 saat fərq oldu. Deməli 8 saat vaxt keçib. Məsələn şərtində deyir ki, hər saatda 30 saniyə geri qalır. Bizim də 8 saat vaxtımız keçib. Deməli bu saatin əqrəbi 1 saatda 30 saniyə geri qalır. Bəs 8 saatda neçə saniyə geri qalır? Biz 8 saatda neçə saniyə geri qaldığını tapmaq üçün bunu x-la işarə edirik. Tənasib qurdum. Yenə deyirəm, məsələn şərtində bizə deyib, hər saatda 30 saniyə geri qalır. Yəni, hər saatda 30 saniyə geri qalmaq da deməkdir? 1 saatda 30 saniyə bu geri qalıb, saat. 8 saatda neçə saniyə geri qalacaq? Tapırıq x-ı. Niyə 8 götürdü? Çünki saatın 9 nol oldu, bizə 17 nol oldu, neçə olduğunu göstərəcək. Tapdıq 8 saatda 8 vurusunu 30, tənasüb. Belə çarpaz vururuq, bunu buna, bunu da buna. Eli 240 saniyə. 240 saniyə nə deməkdir? Çevirik dəqiqəyə 4 dəqiqə. Saatımız nədir? 17 nol oldu. Zaman üzrə irəli gedəndə, daha doğrusu saat əqrəbi irəli qaçırsa, biz 4 dəqiqəni çıxmalıydıq. Amma bizim saatımız geri qalıb deyə, ona görə 17 nol oldan çıxacaq 4 dəqiqəni. Saatımız olacaq 16:56. Çünki saat yalançı saat 17 nol oldu. Amma bizim saatimiz xarab olduğu üçün hər saatda 30 saniyə geri qalır. 4 dəqiqə geri qalacaq bu 8 saatda. Deməli onda 17 nol olan əvəzində biz saatimiz 16:56-nı göstərəcək. Cavabımız eləyir 16:56. İndi keçər bizim bu izah elədiyimiz qaydalara uyğun məsələ həllərinə. Birinci məsələmizə baxaq. Günün keçmiş hissəsi qalan hissəsindən 2 dəfə azdır. Saat neçədir? Əvvəlcə yazaq. Günün keçmiş hissəsi tənliq quracaq. Bir də günün qalan hissəsi. Günün keçmiş hissəsi qalan hissəsindən 2 dəfə azdır. Qalan hissəsi deməli keçmiş hissədən böyükdür. Ona görə günün qalan hissəsini 2x-ə götürürük. 2 dəfə çoxdur. Keçmiş hissəni isə x-la. Biz nə demişdik? Günün keçmiş və qalan hissələrinin cəmi 24 saatdır. Yəni x üzərinə gəlsin. 2x bərabərdir 24-ə. Buradan alınır. 3x bərabərdir 24-ə. X də bərabər olur 8. Bu 8 bizim günün keçmiş hissəsidir. Və bizdən də soruşur saat neçədir? Qaydada da dediyimiz kimi günün keçmiş hissəsi elə hal-hazırda saatın neçə olduğunu göstərir. Deməli düzgün cavabımız B variantı. Deyəsəydik ki günün qalan hissəsi neçədir? 24-dən çıxacaqdıq 8 saat eləyəcəyini 16 saat. Yəni 16 nolun. İkinci məsələ, günün keçmiş hissəsi qalan hissəsinə 10 dəqiqə azdır. Saat neçədir? Yenə yazırıq tənlik. Keçmiş hissəni yazırıq. Bir də qalan hissəni. Günün keçmiş hissəsi qalan hissəsindən 10 dəqiqə azdır. Günün keçmiş hissəsini x-lə götürürük. Qalan hissəsini isə x plus 10. 10 dəqiqə. Biz nə demişdik? Günün keçmiş və qalan hissələrinin cəmi 24 saatlar bərabər. Amma burada bir şey deyim. Mən əvvəlki qaydada başa saldığım kimi. Məsələnin şərtində əgər neçə dəfə çoxdur, neçə dəfə azdır və yaxud da ancaq 2 saat çoxdur, 3 saat çoxdur və yaxud da 2 saat azdır, 3 saat azdır. Belə söhbətlər varsa, biz məsələnin axırında 24 saatı kimi götürürüz tutqanı. Yox, əgər məsələnin şərtində dəqiqədən söhbət gedirsə, neçə saat, neçə dəqiqə və yaxud da sadəcə dəqiqə. Onda biz bunu götürəcək 24 saatin əvəzinə 23 saat 60 dəqiqə. Yazırıq. Çünki niyə elə götürürük? 24 saati parçalamalıyıq. Məsələnin şərtində bir vahid digərindən dəqiqə qədər böyükdür. Ona görə biz cavabda da dəqiqə olmalıdır ki, saatdan saat hissəsini çıxaq, dəqiqədən dəqiqə hissəsini çıxaq ki, fərqi tapa bilək. Yazırıq. 23 saat
60 dp. Buradan alınır. 2 kız beraberdir. 20 saat 60 dereceden 10 derece çıkıyor. Kalıyor. 20 saat 50 derece. Şimdi bakın. Burada 23 saat 23.2'ye tam bölünmür. Ona göre ne demişdi? 20 saatdan 1 saatı çıxırıq. Bak buradan 1 saatı çıxırıq. Gətirir qoyuruq bunun üzərinə dəqiqə kimi. 60 dəqiqə kimi. 23 saatin də əvəzinə olur 23 saat da silli əvəzinə olur 22 saat. 50 dəqiqə bu da 60 dəqiqə olur 110 dəqiqə. Bildinizdə niyə belədim? Çünki 23-ü 2-yə bölmək olmur. Tam bölmək olmur. Ona görə buradan 23-dən 1 saat azaldırıq. 22 saat olur. 22 saatdır qalır yerində. Həmin o 1 saatda dəqiqə kimi gətirib qoyuruq bu birisi dəqiqənin üzərinə. Alındı və belə bir şey. 22 saat 110 dəqiqə. İndi bunu 2-yə bölsək nə qalır bizdə? 22-ni 2-yə bölürük 11 saat. 110 da 2-yə bölürük 55 dəqiqə. İndi bizə nə soruşur? Saat neçədir? Bizdə tapmışıq bu x-i. X nə idi bizdə? Günün keçmiş hissəsi. Günün keçmiş hissəsi nə deməkdir? Saatın neçə olduğunu göstərir. Yəni bizim saatımız neçəni göstərəcək? Günün keçmiş hissəsi deməli tapdıq x 11 saat 55 dəqiqə. Bizim saatımız da olmalıdır 11:55. Düzgün cavabımız A variantı. Üçüncü məsələyə baxaq. Günün keçmiş hissəsi qalan hissəsinə 2 saat 20 dəqiqə çoxdur. Saat neçədir? Yenə yazırıq. Deməli, günün keçmiş hissəsi qarifini yazdıq. Qısa şəkildə. Bir də qalan hissəsi. Keçmiş hissəsi qalan hissəsindən 2 saat 20 dəqiqə çoxdur. Deməli, qalan hissəsi balacadır. Ona görə bunu x ilə işarə edirik. Bunu isə x plus 2 saat 20 dəqiqə kimi işarə edirik. Bunların ikisini bir yerdə cəmi bizə nə verməlidir? İkisini bir yerdə cəmi verməlidir bizə. Yenə deyirəm, dəqiqə söhbət var deyim. Ona görə 23 saat 60 dəqiqə kimi yazırıq. Deməli, x buradadır, x burada. 2x bərabərdir. 23 saat 60 dəqiqədən çıxırıq. 2 saat 20 dəqiqəni qalır. 21 saat 40 dəqiqə. İndi baxın, burada yenə 21-i 2-yə bölə bilmirik. Ona görə 21-i 1 saat azaldırıq. 20 saat. Buradan 1 saat azaltdığımızda da 60 dəqiqə kimi gətirib 40-ın üzərinə əlavə edirik. Yəni olur 20 saat 40 dəqiqə burada var idi, buradan da 60 dəqiqə gəldi üzərinə. Olur 100 dəqiqə. İndi bunu da 2-yə bölürük. Nə qalır bizdə? 10 saat 50 dəqiqə. Bizə nə soruşurdu? Saat neçədir? Tapdığımız bu x nədir bizdə? Günün qalan hissəsi. Amma günün qalan hissəsi yox. Bizə günün keçmiş hissəsi lazımdır. Çünki günün keçmiş hissəsi hal-hazırda saatin bizə neçə olduğunu göstərəcək. Bizə də saat neçə olduğu lazımdır. Ona görə 23 saat 60 dəqiqədən çıxırıq 10 saat 50 dəqiqəni. Yazırıq. 23 saat 60 dəqiqə çıxılsın 10 saat 50 dəqiqə. Bunu və yaxud da belə demək olardı. 10 saat 50 dəqiqənin üzərinə 2 saat 20 dəqiqədə gəlmək olardı. Eyni şeydir. 23 saatdan 10 saat çıxırıq 13 saat. 60 dəqiqədən də 50 dəqiqə çıxırıq, qalır 10 dəqiqə. Deməli, saatımız hal-hazırda neçədir? 13-10. Baxaq, düzgün cavabımız bəli, B variantı.
Dördüncü məsələ, hər saatda 30 saniyə geri qalan saat bir həftə sonra saat 10:00 göstərirsə, düzgün saatımız neçə olar? İndi bunu həll eləyək. Mən yadıza gəlir, az öncə bir yəni qayda başa salmışdım. Saatın geri qayıtması, üzr istəyirəm, geri qalması və yaxud da irəli qaçması. Bu tip məsələləri biz necə həll edirik? Əvvəlcə keçirilən zaman müddətinə baxırdıq, ondan sonra tənasib qururduq. İndi deyir, hər 3 saatda 10 saniyə geri qalan saat 1 həftə sonra saat 10:00 göstərir. Deməli, bu 3 saatda nə qədər geri qalır? 10 saniyə. Yazırıq 3 saatda 10 saniyə. Bir günümüz 24 saatdir. Görə bu bir günə nə qədər geri qalacaq? Tənasib qursaq, bir günə nə qədər geri qaldığını tapmaq üçün baxın, burada bu 8 dəfə artıb, deməli 80 saniyə. Deməli, bir günə bu 80 saniyə geri qalır. Bir günə 80 saniyə geri qalırsa, bəs bir həftəyə nə qədər geri qalır? Çünki bizə bir həftə sonra deyir. İndi başqa bir tənasib qururuq. Buradan aldığımız nəticəni yazırıq. Bir günə yazırıq. Bir günə 80 saniyə geri qalır. Bəs 7 günə, yəni bir həftədə biz 7 gün yazırıq. Neçə saniyə geri qalır? X saniyə. Buradan da X bərabər olur. 7 dəfə artıb, bu da olacaq 7 dəfə. 80-i vururuq 7-yə. Eləyir 560 saniyə. Bu saat 10:00 göstərir. Geri qalıb. 10:00-dan biz geri qaldığı üçün 10 tamamdan 560 saniyə çıxmaq lazımdır. İndi yazaq. 10:00 çıxılsın. 560 saniyəni biz çevirək dəqiqəyə və saata. Görək neçə dəqiqə, neçə saat eləyəcək. Üzrəm, biz üzərinə gəlməliyik, çünki geri qalıb saat. Mən səhv dedim, elə bildim, irəli qaçmaqdır. 560 saniyəmiz eləyir 60-a bölürük 9 dəfə 6:54 540 9 dəqiqə 20 saniyə. Bərabərdir. Saat 10:00 idi. Yəni 9 dəqiqə 20 saniyə gəlsək, olacaq saatımız belə. 10:09 9 dəqiqə və 20 saniyə. Baxın, düzgün cavabımız burada Y variantı qeyd olunub. İndi baxaq 5-ci məsələyə. 5-ci məsələdə bir növ ilə bu məsələnin oxşarı kimidir. Deyir, hər 2 saatda 30 saniyə geri irəli qaçan saat 1 həftə sonra 9:40-ı göstərirsə, düzgün saat neçə olar? İndi biz düzgün saatımızı tapmalıyıq. Necə tapırıq? Yenə eyni qayda ilə əvvəlcə tənasib qururuq. Tənasibimizi quraq. Hər 2 saatda 30 saniyə irəli qaçır. 2 saatda 30 saniyə irəli qaçırsa, bəs bir günə neçə saniyə irəli qaçar? 2 saatda yazırıq. 2 saatda 30 saniyə. Bəs bir günə nə qədər irəli qaçar? 24 saatda baxın, bu 12 dəfə artıb, bu da 12 dəfə artacaq. 360 saniyə. 360 saniyəmiz nə qədərdir? Birbaşa yazaq elə 6 dəqiqə. Çevirmək olur da 6 dəqiqə. Onsa da lazım olacaq bu. Bir həftə sonra deyir saat 9:40-ı göstərir. Yenə tənasib qururuq. Bəyəxşi kimi. Bir günə bu bir günə 6 dəqiqə. Bir günə 6 dəqiqə irəli qaçıb. Bəs 7 günə nə qədər irəli qaçar? Onu tapaq. 7 günə, onda bu 42 dəqiqə. 42 dəqiqə. Tənasib burada tapdıq. Bir günə 7 dəqiqə,
1 günə özür istəyirəm 6 dəqiqə, 7 günə 42 dəqiqə. Saat da 9:40-dır. Bu irəli qaçıb olub 9:40, onda əsl saat 9:40-dan çıxırıq 42 dəqiqə. 9:40-dan 40 dəqiqə çıxsaq, saat 9 tamam olur. 2 dəqiqə də ondan irəliyə qaçsaq, olur saat 8:58. Bilincilər necə tapdım? 9:40-dan 42 dəqiqəni, əvvəlcə 40 dəqiqəni çıxaq, rahat olsun deyə. 9 tamam eləyir. 2 dəqiqə də öncəyə qayıdırıq, olur 8:58. Düzgün cavabımız Y variantı, 8:58. 6-cı məsələ, saat 10:00-dur. 43 saat sonra saat neçə olacaq? Deməli, 43 saatı biz bayaq nə demişdik? Bölürdük sutkanın miqdarına, yəni 24 saatı. 43-24-ə böləndə bizə qalıq hissəsini götürürük. Qalıq hissə nə qədər düşür? Bir dəfə düşür 43-24-ə böləndə. 19 qalıq qalır. Deməli, 10:00-un üzərinə 10:00-un üzərinə biz gəlməliyik nə qədər? Sonra dediyi üçün üzərinə gəlirik. 19 saat. İndi necə də bağlayıq? 10:00 idi. Üzərinə 19 saat gəldi. Nə qədər idi? 29 saat. Sutkada 29 saat yoxdur axı. Ona görə biz 29 saatdan sutkanı ayırıb atırıq qırağa. Yerdə nə qalır bizə? Cəmi 5 saat. 5 saat. Deməli, bizim cavabımız olacaq 5 saat. Əgər belə hesablayarkən cavab 24-dən böyük bir vahid alınırsa, məsələn, burada görürüz 29 saat. Onda sutkanın 29 saatdan 24 saatın qoyursuz qırağa yerdə qalan hissəni, qalıq hissəni. Baxın, 5 saat alındı bizdə. Cavab variantını götürürsünüz. Bizdə də 5 saat oldu. Keçirik indi növbəti məsələlərimizdə. Yedinci məsələyə baxaq. Saat 12:00-dur. 76 saat əvvəl saat neçə idi? Demək olar ki, bu dələ eyni qaydanın həll olunur. Saatı verir bizə 12:00. 76 saat əvvəl. Bəyək, məsələdə sonra idi, burada isə əvvəl deyir. 76-nı böldü 24-də. Yenə sutka, bir sutkada neçə saatımız var? 24 saatımız. Böldü 24-də. 76-ı 24-də böləndə 3 dəfə düşür. 4 qalıq qalıq. Deməli, 4 saat. 12:00-dan çıxırıq 4 saatı. Niyə? Çünki əvvəl deyir. Baxın, burada əvvəl sözü. Sonra deyilsin, 12 saatin üzərinə 4 saat əlavə edəcəyik. İndi biz çıxırıq. 12:00-dan 4 saat çıxırıq, qalır 8 saat. 8-ci məsələ. Saat 17:00-dur. 61 saat əvvəl saat neçə idi? 61 saatı yenə bölü 24 saata, sutkadakı saat miqdarına. Bizə lazımdır qalıq. 24-ü vururuq 2-yə, 48 yerdə 13 qalığımız qalır. 13 saat. Yenə burada əvvəl dediyi üçün 17:00-dan 13 saat çıxmaq lazımdır. Eləyir, 17-dən 13 çıxırıq, 4 saat. 4:00. 9-cu məsələ, günün keçmiş hissəsi qalan hissəsinə 2 saat 40 dəqiqə azdır. Saat neçədir? Biz buna aid də az öncə mən məsələ izah eləmişdim. İndi keçək bizim bu məsələmizin izahına. Yazaq, günün yenə keçmiş hissəsi, günün qalan hissəsi. Günün keçmiş hissəsi qalan hissəsinə 2 saat 40 dəqiqə azdır. Deməli, günün qalan hissəsi çoxdur. Yazırıq, günün keçmiş hissəsini biz əvvəlcə götürək x-nə. Qalan hissəsini isə x plus 2 saat 40 dəqiqə. Çünki günün qalan hissəsi məsələnin şərtinə görə çoxdur. İndi bunların ikisinin bir yerdə cəmi bizə verir 23 saat 60 dəqiqəni. Burada da x-dir, burada da x-dir. Eləyir 2x üzərinə gəlsin. 2 saat 40 dəqiqə bərabərdir. 23 saat 60 dəqiqə. Deməli, 23 saat 60 dəqiqədən 2 saat 40 dəqiqəni çıxırıq. Qalır 21 saat
27 dakika. Bakın burada 21 saat 2'ye bölünmür. Ona göre 21 saatte 1 saat azaldı. Hemen azalttığımız 1 saat dakika kimi 20 dakikanın üzerine geldi. Yani olur belə. 21 vahid azalttı oldu 20 saat. Hemen 1 saatte dakika kimi 60 dakika kimi 20'nin üzerine geldi. 20 saat 80 dakika. Şimdi bunu 2'ye bölürük. 20 2'ye bölürük. Düşür. 10 80 2'ye bölürük 40. 10 saat 40 dakika. Bizden de soruşur saat neçədir? Bu tapdığımız günün keçmiş hissəsidir. Baxın x-la. Günün keçmiş hissəsini soruşurdu bizden. Günün keçmiş hissəsi ilə saatin neçə olmağı deməkdir. Cavabımız edir 10-40-a. 10-cu məsələ, hər 6 saatdə 5 saniyə geri qalan saat bir hafta sonra 15:00 göstərirsə, düzgün saat neçə olar? Deməli, yenə tənasib qururuq, yazırıq. 6 saatda bu 5 saniyə geri qalır. Bəs 24 saatda nə qədər geri qalır? Əvvəlcə baxaq bir günə. 4 dəfə, buna 4 dəfə artır. 20 saniyə. Bir həftə sonra 15:00 göstərir. Bir günə bu 20 saniyə geri qalır. Bir günə bu 20 saniyə geri qalır. Bəs bir həftəyə neçə gün? Neçə saniyə geri qalır? Onu tapaq əvvəlcə. Bir həftəni yazdıq 7 gün. Burada 7 dəfə artıb, onda burada 7 dəfə artacaq. 140 saniyə. 140 saniyə də çevirir dəqiqəyə. Nə qədir? 2 dəqiqə 20 saniyə. İndi biz saatımız neçədir? 15:00 göstərir. Ona görə 2 dəqiqə 20 saniyədə bunun üzərinə gəlirik. Çünki geri qalandan sonra 15:00 göstərir. Ona görə əsl düzgün saatımız olacaq 15:00 üzərinə gəlsin 2 saat 20 dəqiqə. O da eləyir 15:02:20. Baxaq görə düzgün cavabımız bəli A variantıdır. 11-ci məsələ. Günün keçmiş hissəsi qalan hissəsindən 1 saat 40 dəqiqə azdır. 1 saat 10 dəqiqə sonra saat neçə olacaq? Tapaq. Deməli, əvvəlcə günün keçmiş və qalan hissəsini tənlik qurub yazırıq. Yazaq. Keçmiş hissəsi, qalan hissəsi. Keçmiş hissəsi qalan hissəsindən 1 saat 40 dəqiqə azdır. Deməli, qalan hissəsi keçmiş hissə az olacaq. X qalan hissəni isə 1 saat 40 dəqiqə deyir azdır bununla. Ona görə x plus 1 saat 40 dəqiqə. Nə demişdi? Bunların ikisinin bir yerdə cəmi, bununla bunun cəmi verir bizə 23 saat 60 dəqiqə. 23 saat 60 dəqiqə. Burada da alınır nə? Tənlik qursa 2 qız üzərinə gəlsin. 1 saat 40 dəqiqə bərabərdir 23 saat 60 dəqiqə. Buradan deməli 23 saat 60 dəqiqədən 1 saat 40 dəqiqəni çıxırıq, qalır 22 saat 20 dəqiqə. Onu da 2-yə bölürük. 11 saat 10 dəqiqə alınır. 23-dən çıxdıq biri 22 saat, 60-dən 40-ı 20. 2-yə də böldüyü hər tərəfi 11 saat 10 dəqiqə. Deyib 1 saat 10 dəqiqə sonra saat neçə olacaq? Yazaq. Üzərinə gəlsin 1 saat 10 dəqiqə. 11 saat 1 saat da burada. 12 saat 10 dəqiqə, 10 dəqiqə, 20. 12-20. Baxaq. Bəli. Düzgün cavabımız C variantı. Növbəti sual 12-ci, axırıncı sualımızdır. Aynur saat 8:10, 8 saat 10 dəqiqə 25 saniyədə evdən çıxdı və 4 saat 15 dəqiqə 20 saniyə sonra evə qayıtdı. Aynur evə qayıdanda saat neçə idi? Yazaq və ya sütun formada toplama yazmışdım, qaydada başa salmışdım. Onun üçün bir şey yazacaq. 8 saat 10 dəqiqə.
25 saniye. Güzel ne geldi senin? 4 saat 15 dakika. Yirmi saniye. 25-20. 45 saniye. 10-15. 25 dakika. 8-4. 12 saat. 12 saat 25 dakika 45 saniye. Baxın D variantı. Düzgün cevabımız D variantı. Əziz müəllimlər, bugünkü dərsimiz bu qədər. Bugün mən sizə vaxt, zaman məsələlərini başa saldım. Saat, dəqiqə, saniyə, onlar üzərində əməllər, əsas qaydalar, düsturlar və izahlı məsələlərin həllini başa saldım. Növbəti video dərslərdə görüşənədək. Sağ olun, hər birinizə uğurlar arzu edirəm.